Naxçıvanda, qədim Azərbaycan torpağı Naxçıvanda, keçmiş Boşqeyn küçəsində, dəmiryolçu Əlirza kişinin ailəsində balaca, mavi gözlü, sarışın saçlı oğlan dünyaya gəldi. Əlirza kişi də, onun xanımı İzzət xanım da çox xeyirxah və mehriban insanlar idilər. Onlar həmçinin dini çox sevirdilər. Ona görə də öz övladlarına müsəlman aləmində geniş yayılmış, müqəddəs ad olan Heydər adını qoydular. Lakin onlar bilmirdilər ki, balaca Heydər böyüyüb 20-ci əsrin dahi şəxsiyyətlərindən, dünya siyasətçilərinin nəhənglərindən biri olacaqdır. Həqiqətən də 20-ci əsrin ikinci yarısında Tanrımız, Allahımız Heydəri bizim üçün ən böyük ərmağan, ən böyük hədiyə kimi göndərdi. Onun gəlişi ilə artıq Azərbaycanımızın göylərində günəş parladı. Biz artıq müstəqilliyimizə qovuşurduq. Çünki xilaskarımız Heydər Əliyev gəlmişdi. Onun gəlişi ilə artıq Azərbaycanımız, xalqımız azadlığa çıxmışdı. Heydər Əliyevin prezidentliyi zamanında milli orduda ordu quruculuğunda ciddi dəyişikliklər başladı. Təcavüzkar silahlı qüvvələrin Azərbaycan ərazisindəki azğınlıqlarının qarşısı alındı. Qəddar düşmənə əks zərbələr endirdi. Və 1994-cü ilin mayında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində ilkin mərhələ kimi cəbhə xəttində atəşkəs elan edilməsinə nail oldu. 1995-ci ilin noyabrında Frontun yolu ilə Azərbaycan Respublikasının ümumi bəşəri demokratik dəyərləri özündə əks etdirən konstitusiya qəbul edilməsində 1995-ci il və 2000-ci illərdə çoxpartiyalı möhkəmlərin fəaliyyəti başlanması, məhkəmənin fəaliyyətə başlaması, Azərbaycanda ölüm cəzasının ləğv olunması, bələdiyyə seçkiləri haqqında qanunun bir sıra digər qanunların qəbulu və əməli sürətində həyata keçirilməsi məhz Heydər Əliyevin adı ilə bağlıdır. Ehramına səbqə qırdı xidmətin. Sayəsində qədir bilən millətin xoş dövranlar sürdüyümüz Heydərdir. Abidəsi neçə-neçə kənd şəhər, geniş yollar, imarətlər, körpülər, şüşəməsin məramı mərk körpələr arxasında durduğumuz Heydərdir. Çox söz qoyubdu zirvələrdən göylərə, çəşdi bizi, çəşdi yerdən göylərə, qalxıb qanat dərdiyimiz Heydərdir. Tamamdan yox, gələş təbi tərpədim, bu nəsil hər fələngini vəsf edəm. Gecə gündüz qəlbimizdə təal edən Heydərini sorduğumuz Heydərdir. Nə eşqində, nə qəlbində qorxu var, qüdrətində vətən tapıb ilk bahar. Məhbub ələn, qüsmətli xanımlar, adına gül dərdiyimiz Heydərdir. Sənin yaradanım şükürlər olsun, doğdu göylərimdə sönməz bir günəş. Sevin Azərbaycan, gül Azərbaycan, ey vətən bağçası sən də güllər at. Onu zaman seçib nə bəxtiyarı, mətin addımlıdır, qartal baxışlı, iradəsi bütöv, məqsədə aydın, tarixdir silinməz onun yaddaşı. Mənim odlar yurdum Azərbaycanım, Heydərə söykənmişdi, Heydər də ona. O elə müdrikdir, elə ağıllı, bu vətən onunla gəlmişdir cana. Nə xoş müjdə verdin Allahım bizə, 70-ci illər nə xoş il oldu. Xalqın tarixidir onun qəlbində, onun gəlişi ilə ölkəm nur oldu. O vətən daşıdır, köksü bir ocaq, alışıb yanacaq hey zaman zaman. O Qorqud atadır, Eliye yəsidir, onun yollarına çökər miydin, onu zaman seçin. Güldü Azərbaycan, gülşən gül oldu, sındı köhnəliyin qart tilsimləri, heykəllər qoyuldu, məktəblər tikildi. Bu iyiymiş, mərdliyin haqq insanı, bərəkət içində üzdü zəmirlər, bol oldu çörək də, güldü gül üzlər, üzüm sahələri min nazü nimət, beyaz buluddur, ağ pambıq sahələri.
İllər sizi hələ cavan saxlayıb. Keşində durduğunuz heydərdir. Millət üçün gəncliyini hifz edib. Düşmən bayrağı yardığınız heydərdir. İndiki tək keçən illər gözəldir. Görürsünüz necə heydər gözəldir. Gün ortanın günü qədər gözəldir. Ömürdən pay verdiyiniz heydərdir. Küçük ölkə bu qüdrətlə genişdir. Millət üçün qitələr də döyüşdü. Nə ömrə qış, nə əfala qar düşdü. Yaz seyrinə vardığımız heydərdir. Dinclik bilmir min səhərin eşkinə. Çağlar, şair, nəğmələrin eşkinə. Hər könüldə səhər səfərin eşkinə. Heykəlini qurduğumuz heydər. Vətən oğlu, ata oldun bizə sən. Ata kimi qayğımızı çəkirdin. Şair kimi əssas idin sözə sən. Danışıqda sözdən sözü çəkirdin. Ölkə olduq sən arzuna çatanda. Bir əlin od, bir əlin su olurdu. Millət rahat yuvarlanıb yatanda, yuxun bir an quş yuxusu olurdu. Yurdumuzda şan şöhrətli hər nə var? Yatmadığın günlər, aylar, illərdir. Ziyarətə gəlir səni o yollar. Göz yaşımız məzarında güllərdir. Heydər Əliyevin kəlamı, tarix həmişə hər şeyi öz yerinə qoyur. Azadlıq və istiqlaliyyət hər bir xalqın milli sərvətidir. Heydər Əliyevin kəlamı, mən Azərbaycanın sadə vətəndaşıyam. Bu addan yüksəyət tanımıram. Lakin bu addan da yüksəyət müəllimlikdir. Biz hər birimiz elmi dərəcəmizdən, biliyimizdən, təhsil və təhsil səviyyəmizdən asılı olmayaraq, bütün nailiyyətlərimizə görə məktəb müəllimlərimizə qoşuluruq. Thank you.